Salam, Xətai rayonu 261 nömrəli məktəb liseyin ibtidaisi müəllimi Dadaşova Fidan, gəlin yeni mövzu ilə tanış olaq. Bugün səhralaşma haqqında geniş məlumatlar əldə edəcəyik. Yerin quru səthinin 5-də 1 hissəsini səhralar tutur. Təbiətşünas alimlərin fikrincə, göz işlədikcə uzanan qumlu səhraların yerində əvvəllər çöllər və meşələr olub. Sonralar iqlim dəyişməsi bu ərazilərin yavaş-yavaş səhralara çevrilməsinə səbəb olmuşdur. Səhralaşma planetimizin milyonlarla insanları üçün faciəli hadisə hesab edilir. Belə ki, səhralaşma torpağın və bitki örtüyünün bioloji və iqtisadi məhsuldarlığının azalması və ya tamamilə itirilməsi deməkdir. Səhralaşma zamanı məhsuldarlıq fəlakətli dərəcədə aşağı düşür, malqara tələf olur, su mənbələri quruyur. Əkin sahələri şoranlaşır, qumluqlar yaşayış yerlərinə doğru hərəkətə gəlir. Bunun nəticəsində yoxsulluq, aclıq və xəstəliklər baş verir. Səhraya çox az yağıntı düşür. Bu yağıntı yerin səthini belə islatmır. Bəzən isə il boyu bir damcı da yağış yağmır. Hava həmişə isti və quraq olur. Yayda əksər səhralarda gündüz havanın temperaturu 50 dərəcədən çox olur. Tez-tez isti və quru küləklər əsir. Külək qumu sovuraraq qum təpələri yaradır. Afrika savannaları get-gedə səhralaşır. Bunun qarşısını almaq üçün Böyük Səhra ilə sərhəddə 1500 kilometrlik meşə zolağı salınmışdır. Bu problem tək Böyük Səhrada deyil. Zaman keçdikcə dünyanın ən böyük yerində daha çox torpaq sahəsi səhralaşır. Əksinə, yararlığını itirir. Nəticədə yararlı torpaq sahələri azalır. Səhraların ərazisi bu gün də böyüməkdə davam edir. Bu, dünyanı narahat edən problemlərdən biridir. Zəif səhralaşma, bitki örtüyünün və torpağın zəif pozulmasıdır. Məhsuldarlığın 10%-dən az aşağı düşməsi ilə ifadə olunur. Orta dərəcəli səhralaşma, malqaranın otarılması üçün qeyri-əlverişli şərait yaranır, torpağın eroziyası inkişaf edir, məhsuldarlıq 10-50% aşağı düşür. Yüksək dərəcə səhralaşma, yem bitkiləri az qiymətli ot növləri və kollarla əvəz olunur. Eroziya nəticəsində torpağın münbit qatı dağılır, məhsuldarlılıq 50%-dən çox aşağı düşür. Səhralaşmanın bu mərhələsində pozulmuş ərazinin bərpası yavaş gedir, yüksək kapital qoyuluşu tələb olunur. Çox yüksək dərəcə səhralaşma. Bərpa olunmaz proses olub, torpağın bərpası mümkün deyildir. Gəlin görək torpaqlar nə üçün səhralaşır? Səhralaşmanın bir çox səbəbləri var. Əkin sahələrinin genişləndirilməsi, malqaranın sayının sürətlə artması və həddən artıq otarma təbii bitki örtüyünü məhv edir. Meşələrin qırılması da səhralaşmanı sürətləndirir. Digər bir səbəb isə əkin sahələrinə verilən kimyəvi gübrələrlə bağlıdır. Bu cür gübrələrin tərkibində olan zərərli maddələr torpağı çirkləndirir. Nəticədə belə sahələr bitkinin inkişafı üçün yararlılığını itirir. Səhralaşıb ot bitməyən əraziyə çevrilir. Faydalı qazıntıların çıxarılması da torpağı yararsız hala salan səbəblərdəndir. Səhralaşmanın digər səbəbi torpağın sel suları ilə yuyulmasıdır. Təsərrüfat fəaliyyəti nəticəsində yaranan qazların havada çoxalması planetimizi istiləşməyə səbəb olur. Qlobal istiləşmə quraqlıq və leysan yağışlarının sayının artmasına gətirib çıxarır ki, bu da torpaq örtüyünə məhv edici təsir göstərir. Elə buna görə də səhralaşma bütün dünyanı narahat edir. Hər iyunun 17-si dünyada səhralaşma və quraqlıqla mübarizə günü kimi qeyd olunur. Hazırda səhralaşma bütün dünyada olduğu kimi Azərbaycan üçün də vacib problemlərdən biridir. Azərbaycanda da səhralaşan ərazilərin sahəsi getdikcə böyüyür. Bunu nəzərə alan Azərbaycan Dövləti və Ekologiya və Təbii Sərvətlər Nazirliyi səhralaşma prosesinə qarşı mübarizə tədbirləri görür. Azərbaycanda ekoloji vəziyyətin yaxşılaşdırılması və təbii ehtiyatlardan səmərəli istifadə olunmasına ciddi diqqət yetirilir. Azərbaycan səhralaşmaya qarşı mübarizə Beynəlxalq konvensiyasına qoşulmuşdur. Bu deməkdir ki, ölkədə səhralaşmanın qarşısını almaq üçün xüsusi dövlət proqramları qəbul olunmuşdur. Həmin proqramlara əsasən Azərbaycan ərazisində hər il minlərlə ağac əkilir, meşələrin bərpa olunması işləri aparılır. Azərbaycan Prezidentinin fərmanları ilə mühafizə olunan təbiət ərazilərinin ümumi sahəsi genişləndirilir. Hazırda Azərbaycan ərazisinin 1/10 qədəri xüsusi mühafizə olunan təbiət ərazisi kimi qorunur. Azərbaycanın gələcəyi bu tədbirlərdən çox asılıdır. Çünki torpaq Azərbaycanın bütün nemətlərinin beşiyidir.
Beləliklə, bugün biz səhralaşmanın səbəbləri ilə tanış olduq. Diqqətinizə görə təşəkkür edirəm.